Oğuzda toydan çıxan sərxoş kişini avtomobil vurub. Oxazın bölgə müxbiri xəbər verir ki, bugün axşam saatlarında Oğuz rayonu Padar kəndi ərazisində piyadanın vurulması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hərəkətdə olan yük avtomobili 51 yaşlı Şəki rayon sakini Kamil Hüseynovu vurub. Yaralı dərhal Oğuz rayon mərkəzi xəstəxanasına çatdırılıb. Ona ilkin tibbi yardım göstərilib. Qeyd edək ki, yaralanan Kamil Hüseynov Oğuz rayonunda toy şənliyində iştirak edib və hadisə zamanı onun sərxoş olduğu bildirilir. Fakt araşdırılır.